yaşamışsınız. 4 otaqlı, 3 sot torpağın içində fərdi yaşayış təyinatlı kutusası var. Belə bir variantdır. Şəxsi özünə tikilib evin üstün cəhətlərindən biri. Amma bak, 70 metrliyindən 27 nömrə. 100 metrliyindən 17 nömrə. Sağında al market, solunda market. Super bir variant dörmək izləyicilərimiz. Gözəl bir variantdır. İnşallah, bak, indi nə sözdüm, qaz sayğacı. Şıx sayğacı. Su xəttinə baxın, ana xəttdə. Açırsan, naforla su gəlir və yəni burada suda problem olamaz. Ana xəttlər balaca buradan keçir. Qardaş elə birbaşa ana xəttdən götürüb. İnterneti hamısı qaydasında. İnşallah, Allah alalım, satanlıq xeyrin versin. Keçirik bu gözəl bir həyat evi ilə tanış olmağa. İnşallah. Gəlin görək hörmətli izləyicilərimiz. Gəlin baxaq bu gözəl həyat evinə. Vay vay vay, maşallah. Yəni, hər şeyi qardaş deyir, keyfiyyət edəmişəm. Şifrin ən baxalı, 0.50 qalınlığına. Qalınlığına qədər, kəməri göz qabağındadır, hər bir şeyi. Qazı şığı göstərdim, bax suyun da sağaca hörmətli izləyicilərimiz burada. Həyətindən maşın girir rahatlıqla. Burada belə bir mangalı, mangal qoyublar, burada bir əl üzyanı. Gələcəyini kim istəsə bir pul olsa mangal da tikdirə bilər. Qubçalı 4 otaq şəxsi özünə tikilmiş. Gəlin hörmətli izləyicilər. Mən xoşum gəldi hörmətli izləyicilər. Bax, buradan çürüyüb bax ha. Gəlmə bax bizə zərbə. Ev maşallah kubik yəni kimi qosa kubik. Göz qabağındadır. Baxa bilərik fundament. Fundament görsənir burada. Gözəl bir variantdır. Baxa bilərik qəşəng. Nə zəhmət olsa o tərəfə get, nə bağçanı götürək. Burada ağaclar əkib bax. Tut ağacı. Əriyə ağacları, 2 dənə əriyə ağacları maşallah. İndi bax bağçanı sevən adam üçün istəyir pomidor əkib, biber əkib, xiyar əkib, nə bilim, gətir bir 10-15 dənə də ağac əkə bilərsən. Həyəti maşallah genişdir. Evin aviyonun yəni hamısı bahalı pəncərlərdir, kəmər göz qabağındadır. Qoşa kubiklə tikilib. Kanalizasiyası da var bunun, yəni kanalizasiya dövlət kanalizasiyası da var. Hasarı zar hər bir şeyə qaydasındadır. İndi hörmətli izləyicilərimiz, yəni həyət var. 3 sot torpağın içində həyət var. Hər bir yaşayış yeri yaratılır. İnşallah keçərik. Buranı, buranı, bir dənə xoşum gəldi, bir dənə zəhmət olmasa, keçirəm nə olacaq. Mən ən çox xoşuma gələn nə olur, nə işimi yandırır, şimdi keçirəcək içəri. Qapısı da hər bir şey. Nə eləyib, möhkəm eləyib, qardaş. Yəni möhkəm, yuxarıda Allah var. Yəni yuxarıda Allah var, hər şeyi möhkəm eləyib. Burada pitminitka qoyub, pitminitka qoyub bura. Buranı bir dənə zal götür, bölməkli izləyicilərimiz. Böyük bir dənə zal, bax, kolonları görürsünüz. O kolonlar var, ha. Bunlar super bir variantdır, hörmətli izləyicilərimiz. Kombinində baxır, şeylərin atıb evdə. Xəttlərin atıb hamısı. Hamısı padvanla yığılacaq inşallah. Gəlin görün, hörmətli izləyicilərimiz. Bir şeyi də qeyd edin. Evdən başı çıxanlar var, sözsüz, yəni başı çıxanlar var. Baxın, atmalar hamısı 5-18 atmalardır. Bir daşdan bir atılıb. Bax, bir daşdan bir atılıb möhkəmliyinə. Bu evin söz ola bilməz. Yəni şəxsi tikilidir. Bir dənə bax oradan pəncərəsi var. İndi kardon qoyublar bax. Bir fortikası orada. Gəl hörmətli. Bir pəncərə fortikası orada. Buranı qardaş deyir nəzərdə tutmuşdum ki, isti pol olsun. İsti pol olsun da bura isti pol. Bir dənə buranı qəşəng təmir eləyərdim. Böyük bir dənə zaldı. Məsələn qonaq qara olanda məsələn. Burada eləmək üçün. Baxamısın, bax radiatorun xəttlərini hamısını çəkib atıb. Kabelə toka qədər hamısını çəkib padvalar. Burada da hörmətli izləyicilərimiz. Burada suyun, kanalizasiyanın xəttinin, trapın zadını bax. Burada belə bir şey eləyib. Burada elə bir ki, birinci mərtəbədə elə bir burada sanuzel olacaq. Bax, daşıra var. Bax, daşıra var. Bunun daşıra var. Nə tikəcəksiniz, burada sanuzel olacaq. Qəşəng. Elə istəsəz elə bunun elə portikasını da sala bilərsiniz. Bunu tikirsiniz buradan biraz belə. Portikan da sağa-suz ayaq onunla. Gözəl bir variant. Sizsiz de hamam da eləyə bilərsiniz. Hamam ayaqda olur. İkisini de bir yerdə eləmək olar. Burada da otaqlar da çıxarmaq olar. Kürsü çoxdur maşallah. Bax 1, 2, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13 daş kürsüsü var. İkinci mərtəbənin 13 daş kürsüsü var hörmətli izləyicilərimiz. İnşallah Allah alanı satanı da xeyrin versin. İndi keçək əsas evlə tanış olmaq hörmətli izləyicilərimiz. Gəlin. Hörmətli izləyicilər, mənim yanıma xoşuma gəldi baxın. Keçən həftə gəncəldim, səliqəli. Bu ataların bir məsələ var, ikinci dördü haqqı. Bu o evlərdən biridir. Yəni burada elə torpağın qiyməti bəlkə 20-25 min civarındadır. Hündür yerdir.
Yani havası təmiz olan yer. Bəndir rəşotkalar var qaydasında. Bəndir rəşotkalar qoyulur. Maşallah qardaş, bir qapını da bağlı qoymuşam. Buradan da bir yer qoymuşam, hələli bağlamışam. Dama giriş də var. Evin karkasını, kəməri zadı hər bir şey qaydasındadır. İnşallah keçirik. Bir şeyə qeyd edirəm. Şəxsi tikili evlərin çox üstünlüyü cəhətlərindən biri. 2 metr koridorun eni var. 2 metr hörmət bizim. Bu mühüm göstərir. Baxın, fibroptik interneti. Bax, işıq işte, an bahasından başı çıxan adam bilir ki, keyfiyyət göz qabağındadır hörmət bizlərimiz. Gəlin. Mətbəx mebeli. Bax, səliqəli, səhmanlı. Yəni yeni yıldırıb qardaş. Hamısı qaydasında, aboyundan tutmuş hər bir şeyinə qədər. Bu evdə bir dənə nə çatışmır? Kombi ilə evin qapıları. Kombi ilə evin qapıları. O da deyir ki, qardaş, gəlsinlər, indi aşağı yuxarıya yərik. Ya pulunu çıxaram, onlar qoyarlar, ya mən qoyaram. Onu danışmaq olar inşallah. Gəlin, özünə hörmətli izləyirəm. Özü qapıları qoymayıb qardaş. Maşallah görürsünüz, səliqəli düzəldiblər. Ne kim istəsə, hələri qapısız da yola verə bilər. Amma ki, danışılacaq, yəni qiymətdə müəyyən indirim olacaq, olan hamısı razılaşdırılacaq. Zala baxa bilərik, hörmətli izləyirəm. Gözə, gözə. Maşallah, pulun üstündə gəzir, laqqı zadında baxa bilərik. Deyir ki, üçlük təmiz, üçlük deyil, pol almışam. Üçlük deyil, indi bilərik, üçlük deyilsən almağa, üçlük adı, yine iki yarımcar verirlər. Qəşən özüm yoxdurmuşam deyil, baxa bilərik. Zal, təmir, tavan hündürlüyü hamısı qaydasında deyicek. Qəşəng bahalı boylarını görmək izləyirlərimiz. Normal qaydasında. Münasib bir qiymətə də verilir. Yəni şəxsi tikili evdir. 4 otaq. Belə ev əldən qaçmaz hörmət izləyicilərimiz. O 3 sotda torpaq yaşayış təyinatlı. Qeyd edirəm. Yaşayış təyinatlı qupçada. Ha, evə də plastik olmaq olur. Qeyrətə düşmək olur. Gəlin görək hörmət izləyicilərimiz. Burada bir dənə. Gəl toplantıdayım. Baxa bilərik. Baxa bilərik. Maşallah, mebel ləzzət hamısı qaydasındadır. Qardaşımız mebel işinə maşıldı. Maşallah, mebel ləzzət bir şey səliqəli, səhmanlı deyirdi. Yəni, bax, yuxarı ilə tavan işləmələrini götür. Tavan işləmələrinə 10 üzərindən 10 bal deyirəm. Yəni, çox səliqəli, səhmanlıdır. İki dördür haqqın yemək. Gəl. Gəl, indi bu. Bir də sanuzuya, bir ümumət izləyicilərimiz. Bir şey deyelim, buranın istifol çekilir. Gələcində kombi qoşsanız, burada istifol olacaq. Kafe limit, lavi, hər bir şey qaydasındadır. Əl üzüyanı, düşürmüşü, hər bir şey qaydasındadır. Bir dənə gəl burdan burda. Baxa bilərik. Bax, buranın mebeli zadı, hər bir şey görürsünüz. Aboyları zadı, hər bir şey səliqəlidir. Ne danışmaq olsa, qardaş dedi ki, qiyməti, məsələn, mebeli danışmaq olar. Məsələn, burada kombi ilə deməli, qapılar qoyulmalı. İndi onlar hamısı qiymətdə danışılacaq da. Yəni, narahat olmayın o barədə. Aboy qaydasında pul laqı səliqəli. Yəni, burada elə bir böyük bir pul qoymaq lazım deyil. Cüzi xərci var evin. İnşallah, nə aboylara baxa bilərik, səliqəli. O yüzden ki, bu ləkə götürməyən aboydan da yağ ləkəsi düşdü. Bir əski ilə burasından çıxır. Yani, xanımlar onu bilir. İndi inşallah keçici növbəti bir otaqla danışalım. Keçək hörmətli izləyicilərimiz növbət. Maşallah otaq o qədər çoxdur ki, hörmətli izləyicilərimiz. Amma gəz bir oy maşallah. Vay, yataq otağını ideal ölçülər babıdır da hörmətli izləyicilərimiz. Qumbuçka burada. Oğlum, nə bilim, ideal. Özü aboy baqaqdır bir dekordan seçilir hörmətli. Baharı aboy. Yəni, 24 otaq bir. Yəni, polunun altına da fikir verin. Qəşəng pol vurdu. Bir qram. Üstü taxta ilə vurulur. Bir daşdan bir atılır. Yəni keyfiyyətli quru taxta alıb qardaş indi. Alıb deyir qurdu qurmuşam. Onların da üstünlüyü var. Tavan işləmələrinə baxa bilərik. 4 otaqlıdır. 4 otaqlıdır hörmətli izləyicilərim. 2 dənə marşrut yanına işləyir. Al marketi yanında. Belə də havası var. İnşallah yalancılarımız buyursun zəng eləsin.